Azərbaycan ordusunun vətən müharibəsində əldə etdiyi tarixi zəfər ölkənin ən böyük yanacaq doldurma şəbəkəsinə malik Aspetrol şirkətinin də strateji inkişaf planına yenidən baxması, öz əhatə dairəsinin Qarabağ torpaqlarında daha da genişləndirməsi məsələsini gündəmə gətirdi. Çünki azad olunan torpaqlarda aparılan yenidən qurma və tikinti işləri təbii olaraqdan yanacaq məhsullarına olan tələbat da artırıb. Sevindirici haldır ki, artıq şirkətin sadəcə 94-cü Qarabağ torpağında isə birinci yanacaq doldurma məntəqəsi sürücülərimizin istifadəsinə verilir. Yerləşdiyi yer isə böyük qayıdışın ilk addımlarının atıldığı Zəngilanın Ağalı kəndindədir. Açılışda Aspetrol şirkətinin baş direktoru Ceyhun Məmmədov, şirkətin əməkdaşları və prezidentin Zəngilan rayonu üzrə xüsusi nümayəndəliyinin əməkdaşları iştirak etdilər. Açılış münasibəti ilə Ağalı kənd sakinlərinə pulsuz yanacaq və şirkətin korporativ hədiyələri təqdim olundu. Biz yanacağı Horadizdə vururduq, Horadiz şəhərində. Buradan oraya 100 kilometrdir. Amma indi qısaldı, təbii ki, bura çox gözəl bir təşəbbüsdür, yenə də çox sağ olsunlar. Uzaq idi, haradasa benzin lazım, oraya gedib çıxa bilmirik. Burada ki, açıldı, əla, gözəl. İndi heç ara getmək lazımdır. Biz burada çoxdan işləyirik. Yəni bu Zəngilanın açılışıyla biz buradayıq, əvvəlindən buradayıq işləyirik. Biz burada benzindən sarı gedir, Horadizdən benzin vurub gəlirdik. Yol uzaq idi, biraz əziyyət çəkirdik. Bunun açılışına görə çox şad olduq, sevindik. Biz üçün daha yaxın və rahat oldu. Şirkətin ilk səyyar tipli yanacaq doldurma məntəqəsində AI-92, AI-95 və dizel yanacaq növlərinin satışı həyata keçirilir. Bununla da Aspetrol şirkəti Qarabağ ərazisində 5 yeni iş yerinin açılmasını təmin edib. Biz də Baku TV olaraq yanacağı elə Aspetroldan vurduq. İndi isə yolçu yolunda gərək. Aspetrol daim inkişafa doğru.